Xoşxassəli şiş xərçəngə çevrilə bilərmi? Bəli. Təəssüflər olsun ki, xoşxassəli şişlər xərçəngə çevrilə bilirlər. Lakin bütün xoşxassəli şişlər xərçəngə çevrilmirlər. Yalnız müəyyən qism xəstəliklər xərçəngə çevrilə bilir. Bəs xoşxassəli şişlərin xərçəngə çevrilməsinə nə deyirlər? Buna maliqnizasiya deyirlər. Xərçəngə çevrilməsi üçün xoşxassəli şişlər uzun bir zamana ehtiyac vardır. Ona görə də hər zaman pasientlərimizə deyirik ki, əgər süd vəzninizdə dəyişkənlik varsa və həkim tərəfindən təsdiqlənibsə ki, bu xoşxassəli bir xəstəlikdir, hər zaman müayinədə olun. Təəssüflər olsun ki, mənim də gündəlik praktikamda bu hallarla rastlaşıram. Bir neçə il öncə müayinə edib xoşxassəli xəstəlik diaqnozu qoyduğumuz pasientlər üzərindən bir neçə il ötür və bizə müraciət edirlər. Həkim, süd vəznində törəmə var. Hər zaman deyirik ki, vaxtaşırı müayinə önəmlidir. Təkcə süd vəzində problem olan xanımlar deyil, heç bir problem olmayan xanımlar belə ildə bir dəfə müayinəyə gəlməlidirlər.